Mən sözəm söz, göydən gəldim, yaxşı mənəm, yaman mənəm, yer tanrının, göy tanrının, yerə göyə aman mənəm. Qələm dərdi sözə köçür, sözə köçür, candan keçir, əbədiyyət andan keçir, zaman sığan o an mənəm. İnsan adlı ada yenib, göydən mən tək buta yenib, ağac yarpaq ota yenib, qam-qamlayan şaman mənəm. Yem mənə bil zaman-zaman, necə sığır bədəndə can. Ey Tanrıya yol arayan, mənə üz tut, cuman mənəm. Günah edib tövbə dedin, ey günahım tövbə dedin, İsa, Musa, Məhəmmədin tapındığı iman mənəm. Qaçsın deyə bəşər şərdən, dua qıllam süb səhərdən, Tanrım atsız bəndələrdən, sənə tövbə uman mənəm. Ey günahkar ruhum, oyan, oyan sənə olsun əyan, bu məkana sığışmayan, dövr eləyən zaman mənəm. Bəndə həmən, Allah həmən, sözəm yendim Allah'a mən, İncil, Zəbur, Quran həmən, o müqəddəs həmən mənəm. Şairlər Tanrının sevib seçdiyi adamlardır. Tanrı onları bəndəlikdən çıxarıb özgə tale yazdı. Yazdı ki, ona pıçıltı ilə dua oxusunlar. Onlar da bunun əvəzində Tanrının sirrini açmağa can atdılar. Hərdən mənə elə gəlir ki, getməyə bir yer var, ayaqlarım, açmağa bir qapı var, üzüm yox. Sözümdə qiyamət pərdəsi, çək pərdəni, dua elə. Dua elə, arxasından görünəcək Tanrı belə. Çək pərdəni, bax gör sonu, çıxar məndən bədən donu, gəl ruhumun alovunu sonra söndür külün ilə. Çıxıb zaman adlı həddən, Tanrıya çox yaxınam mən, İsa, Musa, Məhəmməddən, bu divanə halım ilə. Yarı iblis, yarı mələk, sözümdəki pərdəni çək, oradan əşkim görünəcək, tələdəyəm dilim ilə. Sözümdə Tanrı fərmanı, dolanlam düzü ormanı, yenəcəyim məzarhanı, durum qazım əlim ilə. Hüzurunda ruhum sözdür, səndən nə bax, sözün üzdü, demək daha üzbəyüzdü, qalım ilə, ölüm ilə. Dərd-dərdli ötə-ötə, düşündüm ki, bu dərd bitər. Dərd bitməz ki, qiyamətə çıxım gedim yolum ilə. Tanrı onun sirrini açanları bağışlamır və şairləri cəhənnəmə ona görə göndərəcək ki, onun sevgisindən sui-istifadə edərlər. Bu nə Allahın ədalətsizliyi, nə də bəndələrin əfəlliyidir. İnsan yarı iblis, yarı mələk dəstində. Göy üzü Tanrının, yer üzü iblisin hakimiyyəti altındadır. Ruhumuz göy üzünə, bədənimiz yer üzünə oxşuyur biraz. Sevib ölməkdən gözəl şey yoxdur dünyada. Allahım, kimdir günahkar? Bəndən günahdan doymadı. Cəhənnəmdən qalxan duman səni görməyə qoymadı. Tanrım, söndür cəhənnəmi. Aydınlat hər şey Tanrım, yerdəsən yeri, göydəsən, aydınlat göyü Tanrım. Barışdır məndən şeytanı, bax gör kim kimdən böyükdür. Barışdır qoy görüm sevgin, nifrətdən kimdən böyükdür. Gecənin oğludur gündüz, qəhqəhə dərdin ahın. Səndən özgə kim yar savabımdan günahı. Tanrım, gözəldir çarmıqda, İsa tək bir an yaşamaq. Bir axar su tək, səndən də heç nə ummadan yaşamaq. Mələklər səni görəcək, bir gün içimi yaranda. Məni arası qıl Tanrım, şeytanla özün aranda.
barıştır yeri göyle. Bir mənə, bir şeytana bax, barışdır hər şey. Qoy görüm, necədir düşmənsiz yaşamaq. Heç nə sürməz sonsuza dək, barışdır xeyri şər ilə. Tanrım, özün də dön barış, yarattığım bəşər ilə. Allahım, kimdir günahkar? Bəndən günahdan doymadı. Cəhənnəmdən qalxan duman səni görməyə qoymadı. Bütün yollar Allah'a gedir. Cəhənnəmə gedən yol belə. Cəhənnəm də Allahın cəhənnəmi də axı. Bu yer kürəsi də çoxluğun hakimi ilə deyil. Sakitcə Tanrıya dua oxuyan adamların sirkisi ilə fırlanır. Mən sonbahar yarpağıyam. Küləşlər tanıyır məni. Hər gün Tanrıya gedib gəlirəm. Mələklər tanıyır məni. Bir mənzil var, çox uzaqdır. Orada hamı yalquzaqdır. Bilirlər ki, boşdur taxtım, kim əgər tanıyır məni. Məndə min ilin ruhu var. Ruh gedər və qayıdar. Qıpçaqlar, uyğurlar, hunlar, göytüklər tanıyır məni. Özgə yol yoxdur, yol seçəm. Seçəm günahdan keçəm. Bal arasıyam, dönəcəm, pətəklər tanıyır məni. Mən də bitdim, havar, havar. Sözün də bitdiyi bir yer var. Ora sığınan tənhalar və təklər tanıyır məni. Tanrım ölüb, sustumsa mən. Bunu bilir məni bilən. Mən sonbaharınam, ölən səklər tanıyır məni. Mən sonbahar yarpağıyam. Küləşlər tanıyır məni. Hər gün Tanrıya gedib gəlirəm. Mələklər tanıyır məni. Təsliyində Tanrı kimi idi ki, bizi yaradıb ömür verməklə özünü təsdiqlədi. Bizə verilən möhlət Tanrıya Tanrını tanımaq üçün lazımdır. Nə ayaqda, nə başdayan, iblis ilə bir yaşdayan, Tanrı ilə savaşdayan, bil o qədər qoca məni. Yazsam da sonradan anladım ki, dua bağışlanmağın insan əlində olan son və ümitsiz yoludur. Başqa nəyə güc çatır ki insanın? İblisin adı ilə oxuduğum dualar belə iblisin günahlarını Tanrı önündə bağışlatmaq istəyindən doğub. Mənim iblisə yazığım gəlir. Ona görə də hərdən onun üçün əhv dualar oxuyur. Ey mənə kafir söyləyən, çağır qoy görsün hər kəsi, içimdə iman ili var, kədərdəndir minarəsi. İnansan da hansı dinə, dönüb sevinə-sevinə bir gün bu iman evinə, bir kimsə varmı girməsin? Ey daş qoyub məscid quran, uzaq yoldu İncil, Quran. Ağac yarpaq, yoldu hər yan, bəndə ilə Tanrı arası. Yüzdə ağıl, əyl anda, duyacaqlan, laf son anda sən Tanrının dərgahında öz içindən gələn səsi. Səndən mənə o səs baxdı, ağıldan dərə axdı. Olsa da bir fərqi yoxdur. Kimin, nəyin divanəsi? Tanrım, uduza, uduza, çevirdin məni yalqıza. Apar, apar soyuq bir ulduza, bir kəs dalımıza gəlməsin. Bu iman evində mənəm, dinsizəm, haq dində mənəm. Dinimə gəl, girey sənəm, gir ki dinimiz ölməsin. Allaha üst tutdum, iman gətirdim. İblisi özünə gizlində dost tutduğunu gördüm. İblisi günahlandırdım. Heybəsindən indi Quran çıxdı. Başımı itirdim. Həqq-ədalət deyilən şey mənə o qədər uzaq və əl çatmaz göründü ki. Tanrı lənətləyib dərgahından qovanda İblisə qiyamət gününə qədər vaxt zaman tanımışdı. Tanrı mələklərin içindən İblisi seçib qiyaməti hazırlamaqda özünə yardımcı elədi. Və sonradan da bunun müqabilində onu cəhənnəmi od və ateşdən yaratmaqla mükafatlandıracaq. İblis sonda özəsinə qovuşacaq.
payızdı, payıza benzedim. Bu derdim çekilmez, ağır, külək əsir sözlerimden, sözlerime yağış yağır. Sözlerim üşüyür, gedək, gedən mi, qalan mı, kim haq? Bu payız Allah, dəlilər, təzədən dəli olacaq. Gedək buralardan, gedək, gedək yağışlar yağacaq. Biz vaxtsız açan çiçəyi üstümüzə qar yağacaq. Gedək buralardan, gedək, geyib ayrılıq libasın. Kövgə tək çəkilib gedək, gedək bir kimsə duymasın. İçim boş bir məzar kimi, ölən sevdalara açıq. Getməyə bir yer var, bir yer, yazıq ayaqlarım, yazıq. Sözlərimə yağış yağır, eşit pıçıltısın səsin. Allah kimi çıxıb gedək, heç mələklər də bilməsin. Payızdır, payıza bənzədim. Bu dərdim çəkilməz, ağır. Külək əsir sözlərimdən, sözlərimə yağış yağır. Sevginin ölümü dünyanın ölümü, sevənin ölümü Allahın ölümüdür. Çünki Allah qorxuda yox, sevgidə yaşayır. Biz sevda dəlisiyik. Adımız qurtdur, yalqızaqdır bizim. Kim bizi ilə yol gedəcək, mənzilimiz uzaqdır bizim. İçimdən gələn pıçıltını duyursam ruhum mənim. Bir məktub yaz son dəfə. Son dəfə bir məktub yaz. Yaz ruhum mənim. Məni dəliyə çevirdi yaz. Bir məktub yaz son dəfə. Sözlərin gözü dolsun. Yağış yağsın üstünə. İçində payız olsun. Bir məktub yaz son dəfə. Baxım qalxan üstünə. Alım açım oxuyum ayrılığın üstünə. Bir məktub yaz hər şeyi. Yaz unuda unuda, görüm nə cür dönürsən yağış, külək, buluda. Bir məktub yaz son dəfə, anlat bir eşqin yazın. Lap öləndən sonra yaz, gəlib mənə çatmasın. Bir məktub yaz son dəfə, sözlərin gözü dolsun. Yağış yağsın üstünə, içində payız olsun. Ağaçların adamlara oxşayan zamanı gəldi. Ruhum mənim, üzüm və kədər var hər şeydə. Ruhum mənim, sən külək, bulud, yağış, ağac, dəniz olmaq istəyən adam. Payızda külək, bulud, yağış olmaq nədir ki? Ağac, dəniz olmağa gücün çatacaqmı ruhum mənim? Dəniz olub sahilin üstünə yürümək nədir ki? Sahil olub dənizin üstünə yürümək var sonunda. Ey qəmi tükənməz adam, qəmin dərmanı qəmdir qəm, getmişdim sonu görməyə, qul oldum şahdan gəlirəm. Gəlişimə gözünü sıx, gəl qarşıma dərdi ilə sıx, minarəli dərdimi yıx, nalədən, ahdan gəlirəm. Göydən gəldim, gəldim gedəm, verib alar göydən mədəm, mən İsayam, Məhəmmədəm, Usayam, Turdan gəlirəm. Kim haqq üçün qana girdi, Tanrı üçün o haqq sirdi. Dünən bugün sabah birdi, birdi sabahdan gəlirəm. Mələşlər haqq bilib nədə, qanaq taxtılar mənə də. Tövbələr qıldım yenə də, gör ki günahdan gəlirəm. Söz eylərəm mən ahımı, sözə əhv et günahımı. Ruhundan dov sabahımı, döndüm Allahdan gəlirəm. Mən qəm yolçuyam, qəm mənə nə eylər? Allah fikrimdə də yalqızaq kimi, məni anlayan yox, məni duyan yox başını itirmiş bir yer üzündə. Bu cür təşliyimdə, tənhalığımda mənəm bu dünyanın sonu əvvəli, nə axır bilinir, nə də ki əzəl. Bu cür təşliyimdə, tənhalığımda oturub bir qərib sölün üzündə, elə bu təşliyə, bu tənhalığa, Ürəkdən mutdəki ula bax gözə, uluya-uluya varıb bir dağa, oradan da özünü sonsuzluqlara,
dərin bir dəriyə tullamaq gözəl. Ruhumu günahkar canın əlindən bir təhər qurtarıb ulu göylərə günahsız tərtəmiz yollamaq gözəl. Bayraqlıq parçalar dursun bir yana, güllə yarasından səyi asmış köynəkli parçadan bayraqlar gözəl. Sevinci qəm olan ağrısı nəşə, məni mən eyləyən bu kədər gözəl. Boylanıb dərdimin pəncərəsindən bircə yol adam tək özümə baxdım ilahi. İlahi içimdə gizlənən mənim, görünən mənimdən nə qədər gözəl. Mən qəm yolçuyam, qəm mənə neylər? Könül yol yoldaşı deyəcək kimi, məni anlayan yox, məni duyan yox. Allah, Allah fikrimdə də yalqızaq kimi. Sibirdə ofisi bir yaxud ilə uçsuz-bucaqsız çöldə heyvan bəsləyən bir qazaq. Urmisi yaxınlığında bir kənddə bir əkinçi ilə İstanbullu bir tüccar. Bir Hun savaşçısı ilə 7-ci əsrdə Monqolustanda bir karvancı. 15-ci əsrdə Azərbaycanda olan bir sufi hurufi ilə 16-cı əsrdə Avropada savaşan bir Osmanlı paşası. Çağdaş Altaylardakı bir şamanla komünist şair Nazım Hikmət arasında bağın adı nədir görəsən? 2000 ildən çox zaman içində qopub tükənməyən bu bağın şaman dualarına bürüdüyüm bircə adı var. Turan. Turan, ruhu sözlərimdə çırpınan ölkə. Turan, ruhu sözlərimdə çırpınan bir məmləkət. Turan, mən ona doğru yol gedirəm. Yolumu gözlədin hər səhər, axşam. Salam dar ağacı, əleyküm salam. Əcəllə ölməyə doğulmamışam, salam dar ağacı, əleyküm salam. O hansı millətdir, talihi sirdir, yüz adına bölündü, yenə də birdir. Məni hüzuruna bu dəh gətirdi, salam dar ağacı, əleyküm salam. Xəzəri, Baykalı, Aralı gördüm, gördüm can üstədir, yaralı gördüm. Tanrını bəndədən aralı gördüm, salam dar ağacı, əleyküm salam. Selam dar ağacı, selam dar ağacı, əleyküm salam. Qırğızam, özbəyəm, qazaq, türkmənəm, başqırdam, kərkikəm, elə körkmənəm. Sənin gözlədiyin qərib türkmənəm, salam dar ağacı, əleyküm salam. Yaralı gördüm, Hazarı, Baykalı, Aralı gördüm. Gördüm can üstüdür, yaralı gördüm. Tanrını bendeden, Aralı gördüm. Selam dar ağacı, selam dar ağacı, selam dar ağacı. Aleyküm selam. Qəbul et növbəti qurbanın mənəm. Mənim canım səndə bil canın mənəm. Elə qürrələnmə, hər yanın mənəm. Salam dar ağacı, əleyküm salam. Günlərin bir günü ürəyim çatladı. Və içimdə onun səsini eşitdim. Və sonradan öz-özümə dedim ki, görəsən bu nə can qorxusudur. Axı, mən belə qorxaq deyildim. Göydə bircə bulud yox, üst başım su içində. Bu nə yoldu gedirəm can qorxusu içində. İçimdən səs deyir ki, son maraqlı deyil ki, gedirəm mən min ilki can qorxusu içində. Yol gedirəm mən dəli, bu yol dəli, mən dəli. Bu nə yoldu əvvəli və sonrası içində? Bədən cana yüklü yük, yenə də onu sevdik, sonsuzluğa gedirik can qorxusu içində. Bu da son vaxtım çatır, canım sona can atır. Mənim kimi qurt yatır quş yuvası içində. Bir keçilməz həd var, həd. Hüzün, kədər, bir də dərd. Söz bilirəm,
Mehmet, İsa, Musa içinde, göydə bircə bulut yox, üst başım su içinde. Bu ne oldu gedirəm, can qorxusu içinde? Mən ruhuna dualar oxuduğum məmləkət və adamlar azad olsunlar deyə əl çəkdim azadlığından. Və yaşımın bıçağında hiss elədim ki, mənim üçün insan, millət və məmləkət sevgisindən böyük heç nə yoxdur bu yer üzündə. Və bir də anladım ki, bu yer üzündə insan tək doğulub, tək yaşayıb, tək də ölüb gedir. Heç kimin, heç kimdən xəbəri yoxdur bu yer üzündə. Musa əsası ilə, İsa çarmıxı ilə, Məhəmməd Quranı ilə tənhadır, təkdir. İnsan təhlik və tənhalıqdan doğan səsdir, yarpağından əvvəl ölən ağaçdır. İnsanın bir adı da təhlik və tənhalıqdır. Yalqızlığım, tənhalığım, səndən qopan qərib səsəm, bir ağacam yarpağından əvvəl ölən, kölgəmə bax. Ruhum mənim ölümümdən bir an əvvəl səhləsəm, ölümümə səndən özgə bir inanan olmayacaq. Mən ruhumu cəhənnəmin alovundan qurtarıb bax, bir alova salmışam ki, ateşləri daha dərin. Yerdə nə var, göydə hər şey, sözlərimdən gəl qanatdaq. Mən Tanrıdan çox istədim bir Tanrının mələklərin. Bil Tanrının mələklərin, mən Tanrıdan çox istədim, mələklərin qanadı ilə döyləsi bir gün qapım. Söz başlaşım səndən mənə məzar olmaz, çıxım, gedim. Mən ruhumun tabutuna gedim özgə məzar tapım. Gedim özgə məzar tapım, yoxsa ilə əvvəlki tək bu sərgərdən ruhumla mən tənhalığa dönüm yenə. Sən olmasan hansı mələk sənin kimi hönkürəcək? Ya tutacaq mənim kimi bir şairin ölümünə. Yalqızlığım, tənhalığım, səndən qopan qərib səsəm, bir ağacam yarpağından əvvəl ölən, kölgəmə bax. Ruhum mənim ölümümdən bir an əvvəl səyləsəm, ölümümə səndən özgə bir inanan olmayacaq. Yalqızaqlıq Vüsallarından ayrılığı, yaxınlarından uzaqları gözə olan bir şeydir. Baş götürüm, gedim daha, unudulsun adım daha, səni dəflədim daha, Allah da mənim tək deyil. Mən sevdim və öldüm, ancaq ölüm məni tanımadı. Sevdim, sevib canı attım, başımdan sevdanı attım, öldüm, ölümdən qayıtdım, ölüm məni tanımadı. Mən 100 dəfə, 1000 dəfə günahlarımla qəbrimə girdim. Ölüm mələyi əzab çəkim deyə məni qəbul eləmədi. Bir tərəfdə insan, ağac, ot, ümmanlar, dağlar, yaratdığı hər şeylə birlikdə dayanmış Allah, o biri tərəfdə bu dərgahdan qovulmuş yalnız və tək başına iblis. Kim daha çox tənhadır? Allaha yox. İnsana ibadətdən boyun qaçıran iblis mi? Onu dərgahından qovan Allah mı? Məzarlıqda bitən yoxşan, ətrin öldürdü məni. Bağrım oldu yenə şan-şan. Gördüm ki, boş bir məzara yenə məndən danışırsan, Məzarlıqda bitən yoxşan, əlim qoynumda gəlmişəm, əhv et önkürü bağlasam, öz qəbrim üstə qoyacam, səndən bir dəstə gül bağlasam, məzarlıqda bitən yoxşan. Sən arxasız, mən kimsəsiz, səndən axır gözyaşlarım, burada daşlar daş deyil ki, bacılarım, qardaşlarım, məzarlıqda bitən yoxşan, bu sonbaharda ölmədim. Ölmədim yaz yaz günaha, mən öz tabutundan tutub dönən bir ölüyəm daha. Məzarlıqda bitən yoxşan, məni dəhd deyil adamlar, adamlar öldürdü sən,
Baş taşıma qoyulacaq səhlərdən də gözəlsən. Məzarlıqda bir tən yoxşan. Vədə tamamdır, dönəcəm. Gəlim qarışım üstünə. Gələcəm dağa xuyaq, öləmdi şairin üstünə. Məzarlıqda bir tən yoxşan. Ətrin öldürdü məni. Bağrım oldu yenə şan şan. Gördüm ki, boş bir məzara yenə məndən danışırsan. Məzarlıqda bir tən yoxşan. Mənə elə gəlir ki, vaxt zaman gəlibdi. Yer ayaqda, göy ayaqda. Ağlayanların göz yaşları könlümə damlamaqda hər gecə. Hər gecə ulduz ulduz könlümə damlamaqda. And olsun gecənin gündüzlə görüşdüyü ana. And olsun Tanrının iblisə qamət günədək verdiyi amana. And olsun göy üzünü dirək kimi saxlayan, yeriyən dağlara. And olsun Şuşada minarəsi yıxılmış sahibsiz Allah evinin düşən daşlarının sinəsindəki dağlara. And olsun 7 oğul böyüdüb ortada qalan ana tabutuna. And olsun masmavi göz altında qıpqırmızı qanınla sıvardığım məmləkətin adına. And bir şeyi qəlbinlə təsdiqləməkdir. Söz əslində Allahdan başqa sadaladığım hər şeyin tabutudur. Mən adamları sözlərimə büküb dəfn elədim. Ac yalnız, kimsəsiz, tanrısız olmaq. Ac yalnız, kimsəsiz, tanrısız olub, yalnız bir kimsənin ruhuna dolmaq. Bu gecə ruhumda bu dəli sevda, bu gecə dilimdə bu dəli sözlər, bu gecə yazdığım sözə qoşulub, döyməyə bir qapı açmağa bir ev tapmadım. Özüm öz qapımı döydüm ilahi. İstədim indidən o sən mənzilə, soyuq gözünə ruhum öyrəşə. Buraxıb bu yeri, otu, torpağı elə gözünü öydüm ilahi. Mənim bu halımı o bilən bilir. Mən Nuhdan, Adəmdən, Həvvadan əvvəl. Göy adlı taxtımda elə onda da, yalnızlıq adında evdim ilahi. Bəlkə ona görə Tanrım, bəlkə də ruhu gözünə oxşayanları ölümüm, qəbrimdə sevdim ilahi. Bu da gözünə oxşayanların, soyuq ulduzların sevgilisi qış. Mənim 4 fəsilə sığmaz bağlım. 100 ildir, 1000 ildir görür o Tanrı, gözlərim sonsuzluğa, qollarım boşluqlara göz tək açılmış. Gözünə açılıb, ən bakirə sözü ilə açılıb dua qılmış. Söylə, ən gözəli nədir dünyada? Qalıb unudulmaq, yoxsa ki, yerdən başını götürüb gedib unutmaq? Söylə, ən gözəli nədir dünyada? Əldə 100 bəhanə var, öldürün məni, öldürün. Məni öldürməyə nə var? Öldürün məni, öldürün. Çərxi fələk tərsinə dön, sirli tanrı dərsinə dön. Mən çıxmışam bəndəlikdən, öldürün məni, öldürün. Tanrıya qul bir şamanam, sizə verilmiş amanam, yalnızlığım, atam, anam. Öldürün məni, öldürün. Məhəmmədəm, gör hükmümü, daş atlayan Musa kimi, çarmıqdayan Musa kimi. Öldürün məni, öldürün. Mən məndə məni yıxmışam, ruham bədəndən çıxmışam. Mən öz qəbrimin üstündə bir şam. Öldürün məni, öldürün. Ruh tək kəsirdim göydə mən, deyin nə tapdım yerdə mən. Öldürdüm dərdi, dərdə mən. Öldürün məni, öldürün. Tanrı bilir qulsunuz siz, tövbə pıçıldar diliniz. Razıyam, getsə əliniz. Öldürün məni, öldürün. Tanrıdan gələn bir səsəm. Gəldim rüzgarlar təkəsəm, öləcəksiz mən ölməsəm, öldürün məni, öldürün. Cənnətə can atan kimi can atırıq nağıllara. Bizim ömrümüz nə vaxtsa yaşayıb unutduğumuz və sonradan bütün ömrümüz boyu can atdığımız nağıldan başqa bir şey deyil. O nağılların qızıl alması yoxdur, yoxdur ruhum mənim. Mənim nağıllarımdan cənnət, sənin nağıllarından uzaqlar görsənmir daha. Heç vaxt görə bilməyəcəyim uzaqlar öldürür. Sonbaharda yarpağam, boz bulanıq sularda. Buralarda işim yox, işim yox buralarda. Uzaqlardan gəlmişəm, rüzgar bilir adımı. Uzaqlara gidəcək, uzaqlarımdanım.
Uzakların ne olduğunu bilen adamın yakınları olmur. Ruhum benim. Yeryüzü göğüzün denize garipse, insan da yeryüzün denize gariptir. Yeryüzünde sürgünde yaşayırız biz. İsa da, Musa da, Mehmet de bilirdi bunu. Musa'nı taşa bastılar, İsa'nı çarmıha çektiler. Mehmet dünyanın en güzel nağılını ölüm hedeleri altında danıştı. Bir de axı o nağıl diyenler göğden düşen almalardan onlara da çatsın diye nağıl demediler. Ve bir de onlar bendelere danıştıkları nağıllardan daha çok şeyler bilirdiler. Onların bildiği sizli bir şey ben de bilirim. Çok şeyler bilirim bu yeryüzünde, çok şeyler bilirim. Ancak sırrını açmadan Allah'ın yaşayıram bildiklerimi unuda unuda. Bilirim Allah'ın düşmanı iblisin gizlinde Allah'ın dostu olduğunu da. Yeryüzünde her şeye Tanrı'dan sonra en çok cevapte olan adamlar şairlerdi. Yeryüzü günah içindedir ve bu günahı çoku da bizimdi. Ona göre de dilindeki en bakire söz bile günaha batmış gibi gösterir. Tövbe kayıtmaktır. Tövbe yeni bir günah işleme isteği, yeni bir günaha yol koymak hilesidir. Tövbe günahı zaman ölçüsüne sığdırmaktır. Yalnızlık ve tenhalık en büyük tövbedir. Tenhalığına çekilen günah işleyebilmez. Çünkü tenhalığa çekilen adamın antları duaya, hönkürtüsü pıçıltıya çevrilir. Dua anttan, pıçıltı hönkürtüden ucadadır. Benim nağıllarımda da göğden düşen almalar mene kulak asanlarındır. Ben nağılıma kulak assınlar diye mene çıkacak almalardan imtina eledim. Hiçbir kez tanımaz beni dünyada. Dert değil, koy olsun sen tanı bari. Bil ki ben garibi Tanrı gönderip, gönderip ovudum ayrılıkları. Can korkusu içinde, can korkusu içinde.